Salam dəyərli izləyicilərimiz. Bugün sizləri Masazır qəsəbəsindən salamlayırıq. Masazır qəsəbəsində 142 nömrəli marşrut yoluna tam yaxın bir məsafədə sizlərə 2 mərtəbəli, 4 otaqlı möhtəşəm həyət evi təklifimiz var. Evimizin geniş həyəti var. 2 avtomobil rahatlıqla yerləşər. Bisetkası var həyətində. Fundament beton karkas, birinci mərtəbə monolit, birinci mərtəbə ilə ikinci mərtəbə ara kəsməsi monolit beton, cütdaşla inşa edilib, kəmərlər atılıb yerdən kürsülüdür. Put sistem darvazadan istifadə edilir. Yerləşdiyi küçədə öncərgədədir. Çox gözəl bir evdir. Evimizin sənədi paket kupça, torpağın da evin də kupçası tam hazır dövlət ipotekasına yararlıdır. Qazı, suyu, işığı daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Evimiz 125 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Ətraflı tanış olaq. Birinci mərtəbənin dəhlizi. Evdə son təmir tamamlanma işləri gedir. Tam təmirli təhvil veriləcək. Burada yerləşir qonaq otağı. Döşəməsinə baxanda görürsünüz ki, həqiqətən də monolit betonla işlənilibdir. Və birinci mərtəbə istipoldan ibarətdir. Geniş dəhlizi var. Burada yerləşir mətbəxi. Pəncərələr öz həyətinə baxır. Birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbədə 3 yataq otağı, sanitar qovşağı və eyvanı yerləşir. Yataq otaqları da geniş ölçüdədir. Pəncərələrin qarşısı tam açıqlıqdır. Qeyd etdiyimiz kimi evimizdə son təmir tamamlanma işləri gedir. Tam təmirli təhvil veriləcək. Tam təmirli 125 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Hər iki mərtəbədə sanitar qovşağı mövcuddur.